Paytaxtın mərkəzi küçələrinin birində yerləşən ictimai iyaşı obyektlərindən pul və mobil telefonların oğurlanması barədə Səbar rayon polis idarəsinin 9-cu polis bölməsinə məlumat daxil olub. Həyata keçirilən tədbirlər nəticəsində əməli törətməkdə şübhəli bilinən 20 yaşlı Bədirov Kəmran və qohumu 26 yaşlı Bədirov Səlim müəyyən edilərək saxlanılıblar. Bölmə əməkdaşları tərəfindən keçirilən digər tədbir zamanı bankomatlardan birinin qarşısında 91 yaşlı kişinin bank kartından oğurluq edən əvvəllər məhkum olunmuş 44 yaşlı Əhmədov Elnur saxlanılıb. Elnur Əhmədov etibardan sui-istifadə edərək bankomatdan pul çıxarmaq üçün ondan kömək istəyən ağıl yaşlı şəxsin 650 manatını ələ keçirib, əvəzində isə zərər çəkənə saxta əskinaslar verib. 9-cu polis bölməsi əməkdaşlarının həyata keçirdikləri növbəti tədbirlərlə üzərində odlu silah sursat saxlayan əvvəllər məhkum olunmuş Cavadov Bəxtiyar və narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Hümbətov Talih saxlanılıblar. Bəxtiyar Cavadovdan 1 ədəd Makarov markalı tapança, 5 ədəd patron, Talih Hümbətovdan isə 1 kilogram 220 gram heroin, 650 gram marihuana, 120 gram tiryək, 503 gram psixotrop maddə metafetamin aşkar olunub. Aşkar edilən faktlarla bağlı araşdırmalar davam etdirilir. Mənlə dayım iki dənə restoranın qapısını qırdıq, içəri girdim. Pul və telefon oğradıq. Mənə vətəndaş yaxınlaşıb, köməkli istəyir. Mən verdim kişiyə iki dənə 200-lük etibarsız. 600 manatda pulunu götürdüm. Fırralırdı o axşam tərəfi, belimdə də tapansın. Bir-iki günlük idi məndə idi.